Mənzil yerləşir Aqua Parkın yanı 28 May metrosu Rəşid Behbudov Səməd Vurğun küçəsinin arası. Eqaistin binasıdır, bahalı binadır. Bu mənzilin yataq otağıdır. Granit mərmər hissələri istipoldu. İkinci yataq otağıdır. Dənizə də mənzərəsi var, gördüyünüz kimi. Mənzilin 3 balkonu var. Vanna otağıdır. Dövrünün ən bahalı təmiridir. Qonaq otağı geniş, 30-33 kvadratlı təqribi və özünə məxsus həm mətbəx tərəfdən, həm qonaq otağı tərəfdən geniş balkonu var, çox genişdir. Mənzilin qarşısı tam açıqdır. Pol, bambuk parketdir. Bu mənzilin İkinci vanna otağıdır. Hamısı bahalı kafellərdir. Girəndə sol tərəfdə geniş şkaf yeri üçün yer var. Və qapından sol tərəfə, girəndə sağ tərəfə çəkib, burada geniş bir qardrob da yaratmaq olar. Mətbəx hissəsidir. Mətbəx çox genişdir. Bu hissəsində də oturmaq üçün gözəl bir şəraiti var. Ən gözəl də odur ki, geniş balkonu var. 3 otaq 168 müqavilədə, kupçada 133, 18-in 15-ci mərtəbəsi 355 min manat.